Mənim sizi bura yığmaqda məqsədim odur ki, sizinlə işləmək çox çətindir. Sizdən adam olmayıb, olmayacaq da. Götürək elə mənim bu bacım oğlu Makindoji. Nə qədər bu Makindoji demək olar, ay oğul, bu xırda xuruş alverdən əl çək. Nə görmüsən bu xırda xuruş cırcındır da, naski, naski dirjatil. Nə bilim, qalıstuq, qalıstuq dirjatil. Adan əyvə lazımdır axı. Hə, qıstaçı, qalıstuq dediyim, yadıma qalıstuq düşdü. Bu hərif, hələ asmelilsə mənim özümə bu günləri, fransuz ki qalıstuqun yerinə ərəbs ki qalıstuq itəliyim. Mənə ha, bu. Mən ölüm, məni nervudan gizgülümə çıxdı, gəlmişəm evə. Qızım mənə deyir ki, papa, bu yarlıq bura əlindən tikilib ki. Akajvıtsa bu heç ərəbs ki də deyil. Nə bilim, nə zibilis gidir. Belələrinə nad vermək olar, qrabitel, tüfeyli. Amma heç bir vicdansız, alverçi bunu eləməzdi, sən elədin. Qurban dayı, atamın yoru üçün fransuz giydi. Yalansa fransuz ki ilan vursun dilindən. Qurban əmi düz deyir, kollektivin qeydinə qalmaq lazımdır. Sən qəllətim elə söz verəndə danışarsan. Otur. Vallalıq eləmə. Sən öz dərdimə qal, bildin? Hələ mən səninlə sonra danışacağım. Yoldaşlar, keçirik o biri məsələyə. Nə üçün? Nə üçün? Vajni məsələyə. Başa düşdünüz? Məni narahat eləyən odur ki, bizim bu saat işimizin razgar vaxtıdır. Rəhmətliklər yığın məni boğaza. Kimlər? Hala rəhmətliklər deyəndə bu rəhmətliklərin qovum ağrəbəsini müştərilərimizi deyirəm. Ağabalanın üçü, Allah rəhmət eləsin. Həmdullanın qırxı, Allah rəhmət eləsin. Bizim hamımızın hörmət elədiyimiz bazı müdiri Qamboyun, Allah rəhmət eləsin. Kişi ölməyib hələ. Böyük oğlunun kişi toyun deyirəm. Allah mübarək eləsin. Allah mübarək eləsin. Çox sağ olun, çox sağ olun. Cama şirpələn saxlayır. Bu nədə? Gəs ver bunu yetim yesin, yesin. Atamın yadigarıdır, axı. Məsələ burasındadır ki, yoldaşlar, bu saat bizə Sroçinin maşın lazımdır. Amma paşa, vurun maşını sındırın. Əmi, etiraz etdi mənim günahım yoxdur. Bax, mən düz yolla geyirəm. Mən hardan biləydim ki, Ulukun ağzı açıqdır. Əgər mən Uluku görmüşəmsə, mən elə onun içində bastırsınlar. Tutalım, sənin özü bastırmaq istədik. Bəs sənin o meydivi aparmaq üçün transfer lazım olmayacaq? Səni nə ilə bastıraq, ay? Sizin interesinizi eləyirdim də. İnteresini bizim obş işimizdən başqa mənə interesini heç nə ola bilməz. Onu bir dəfəli sırğa eləyin, takın qulağınıza. Takşıda bizə maşın lazımdır. Hardan tapırsınız, tapın. Bildiniz? Qaldı paşanın məsələsinə. Kvartalini gəlirdən lişit olunsun. Toza, qaldırın əlvizi.